Bərbad vəziyyətdə olan Salyanın Çuxanlı, Piratman, Gəncəli, Parçaxələt, Seydan kəndarası avtomobil yolunda tikinti işləri davam edir. Tikinti yekunlaşdıqdan sonra 5 kəndin 5000 əhalisi bu yoldan rahatlıqla istifadə edə biləcək. Salyan rayonunun Çuxanlı, Piratman, Gəncəli, Parçaxələç, Seydan kəndarası avtomobil yolu tikintidən əvvəl illərlə əsaslı təmir edilmədiyindən bərbad hala düşmüşdü. Xüsusilə payız-qış aylarında yolların palçıqlı olması nəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaradır, xəstəsi olanlar onları rayon mərkəzinə vaxtında çatdıra bilmirdi. Bir sözlə, sakinlər bu və ya digər çətinliklərlə üzləşməli olurdular. Bu yolla girib gəlmək olmurdu, maşınlar sınırdı, hətta heç qəbir sandığımıza gedib çıxmaq olmurdu. Belə geçsə, yaxşı olar inşallah. Nə rayona, nə kətdən, bu kətdən, o kəndə gedə gələ bilmirdik. Uşaqlar da məktəbə gedib gələ bilmirdik. İndi hal-hazırda yağın ki, çətinlərimiz olmaz bundan sonra. Əvvələ yollarımız çətin idi, həqiqətən də əziyyət çəkirdi uşaqlarımız, yarımız məktəbə gedəndə. İndi Allah canlarını sağ eləsin, yollarımız düzəldirlər, sağ olsun, indi yollarımız gözəldir. Dövlət başçısının tapşırığı ilə xeyli müddətdir uzunluğu 19 kilometr, eni 10 metr olan avtomobil yolunun tikintisi aparılır. İki hərəkət zolağı olan yolun artıq 9 kilometrliyində asfaltlaşdırma işləri aparılıb. Sel sularını ötürmək üçün iri və kiçik tutumlu, ona yaxın su ötürücü borular quraşdırılıb. Hazırda qum çınqıl qarışığı ilə avtomobil yolunun yataq hissəsi bərkidilir. Yolun yatağı bərkidilməklə paralel olaraq iki qat asfalt beton örtüyü də döşənir. Ümumilikdə 115 min kvadrat metr ərazi asfaltlaşdırılacaq. Havalar əlverişli keçərsə, işlərin bu ilin sonuna kimi başa çatdırılması nəzərdə tutulub. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.